Salam, hər vaxtınız xeyir olsun. Sizi bilini kamera qarşısında sübut et yarışında xoş gördük. Çox sağ olun. Bugünkü qonağımız Qafardır. Qafar, özünü təqdim elə. Abbaszadə Qafar 5-ci sinif şagirdiyəm. Qafar, bugün mən sənə 5 dənə sual verəcəm. Bu 5 sual sənin 5-ci sinif üzrə biliyinin səviyyəsini müəyyən edəcək. Əgər 5 dənə sualın hamısında doğru cavab verirsən, 5 alacaqsan, 4 dənə suala cavab verirsən, 4 alacaqsan, 3 dənəsinə cavab verirsən, 3 alacaqsan, 2 dənəsinə cavab verirsən, 2 alacaqsan, görək. Bizdə 2 almaq da böyük problemdir. Yəni 2-ni haqq eləmək lazımdır. Əgər bir dənə suala cavab verirsən, 1 alacaqsan, heç bir suala cavab verə bilməsən, deməli ümumiyyətlə sənin 5-ci sinifdən xəbərin yoxdur. Aydındır? Yarışın qaydaları. Bəli. Başlayaq yarışımıza. Bəli. Başlayaq. İlk sualımız lövhədə əks olunsun. Bəli, ilk sualımız lövhədə əks olundu. Sualımız tənliklərə aiddir. Dəyişənlərdən birinin qiyməti verilib, digər dəyişənin qiymətinin tapılması tələb olunur. Buyur. 979 çıxılsın, mürtəzi içində x üstə gəl y, bərabərdə 37. Y-də deyək ki, 732-dir. 979 çıxılsın, x üstə gəl, bu 732 oldu, 732. Bəli, hələ ki doğru gedir. Bərabərdə 37 bu oldu. İndi mənim bura məhcul çıxılan kimi baxırıq. Məhcul çıxılan tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. 732. Qaydan düz dedi. Afərin. 979 çıxılsın 37. 9-u səliqəyə yazsın, zəhmət olmasa. Aha. X üstə gəl 732 bərabərdir. Mənim də burada 9-a dəymirik. Bu 2, mənim 3-də, bu da 4. Gözəl hesablama elədi. 994 bu oldu. Mənim indi yenə bir dənə tənliyə aldıq. Toplanı tapmaq üçün cəmdən mənim toplanı çıxmaq lazımdır. Əla, qəşəng. 942 çıxılsın 732. X də bərabərdir 210. Hə, 210. X bərabərdir 210. Bəli, gəl bura. Biraz yaxın gəl, sual düşsün. Bəli, Qafar tənliyi qaydalar əsasında addım və addım həll elədi. Bəli, Qafar birinci sualdan uğurla keçdi. Alqışlar. İndi isə ikinci sualımız gəlsin. Hazırsan ikinci suala? Bəli. Aha, növbəti sualımız lövhədə əks olundu. Növbəti sualımız hissəsindən görə ədədin tapılması və ədədin hissəsinin tapılmasıdır. Sən əvvəlcə mənə qaydalar denən. Hissəsinə görə ədəd tapmaq üçün verilmiş ədədi hissə göstərən kəsirə bölmək lazımdır. Qəşəng, əla, yaxın gəl. Bəs ədədin hissəsini necə tapırlar? Ədədin hissəsini tapmaq üçün ədədi hissə göstərən kəsirə vurmaq lazımdır. Bu da əla. Buyur. Mən burada olan sözü var deyən birinci, bunu tərsini yazıram. Olan söz olan nə olur ki elə? 60 olan sözün yazanda mənim 5 birinci 3-ə bölüb sonra 5-ə vururuq. Bilmirəm, ha, nəsə yaz. Vurursun. Birinci mən bölünsün 5-də 3 yazaq. Bərabərdir 60 vur 3-də 5. Əla, kəsirlərin bölməsi qaydasına əsasən yazır. Bu, buna ixtisar gedir. Mən bura olur 20, bura da olur 1. Hə, mənim də bura olur 20 də 5-ə vururuq. Bu da edir mən 5 dəfə 0-ım 0, 5 dəfə də bu da edir o. 100, əla, 100, bəli, 100 tapdıq. 100, mənim, sonra da onu deyir ki, 4-də 1 hissəsini tap. Aha. 100, böl, 4-də 1. Mən burada ona söz olmadığı üçün adi yazırıq, bərabərdir. Bəs bölək yazın alın. Mən belə yazdım. 4-də bölüldüm. Mən cavab verim 5 deyim. Vururuq, ey. Ədədin hissəsini tapanda bayaq dedin ki, ədədin hissəsini tapanda verilmiş ədədi hissə göstərən kəsirə vurma lazımdır. Mən 4-də bölüldüm. Böyle, bilsən nə vaxt bölürlər? Olan sözü olanda. Olan sözü yoxsa nə eləmək lazımdır? Vurmaq lazımdır. Tələsmə. Mənim 4-də bölülür 25, 25-də 1-ə vuranda 25 olduğu üçün. Bəli, uşaqlar, Qafarın həyəcanı nəzərə alaraq, sırf qaydalar düzgün dediyi üçün, yəni bu sualı doğru qəbul elədim. Yəni buradakı səhvini, bölməməni yazmağını mexaniki qəbul elədim. Bəli, Qafar ikinci sualdan da uğurla keçdi və 2 xalını aldı. Yəni hələ ki 2 alır yəni. Alqışlar. Çox sağ olun, çox sağ olun.
İndi isə üçüncü sualımız gəlsin. Növbəti üçüncü sualımız lövhədə əks olundu. Sual qarşıq ədədlərin toplanması çıxılması və natural ədədlərin qarşıq ədədlərin çıxılması qaydalarına əsaslanır. Buyur. Mən birinci burada 21 bunları bölmürdüm. Birinci bunlar için topluyuq. 21 çıxılsın. Mən 7-də mən məxrəclər dəymirik. Qarşıq ədədlərin toplanmasıdır. 7-də mən 9 7 tam 9-da mən 5. Mən indi burada İndi isə natural ədədlərin qarşıq ədədlərin çıxılması. Mən indi burada 21-dən 1 vaxt ayırıq. 20 tam 9-da 9 olur. Qəşəng, əla. Tam 9-da 5. Bu da bərabərdir. Bu da bərabərdir. Mən 13 tam 9-da 4. Super. Qafar bu üçüncü sualdan da uğurla keçərək hesabına 3 xal yazdı və bununla Qafar hələ ki 3 alır. Alqışlarınız gəlsin. Çox sağ olun, çox sağ olun. İndi isə 4-cü sualımız gəlir. Əgər 4-cü suala doğru cavab versən Qafar, 4 alacaqsan. Hazırsan? Sualımız lövhədə təqdim olunsun. Möhtəşəm 4-cü sualımız lövhədə əks olundu. Sual tənlik vurmaqla məsələ həll edir. İki ədədin cəmi 56.4-də bərabərdir. Ədədlərdən biri o birindən 3 dəfə böyükdür. Böyük ədədi tapın. Mən indi birinci burada birinci ədəd bərabərdir. X-di ikinci ədəd. Yazısından yox deyək. Fikir verin. X vurulsun 3-dür. Yəni 3x-di. Mən cəmdə cəmdə deyək ki, mən 56 tamında 4. Mən də burada x üstə gəl, x üstə gəl, yox. Vurulsun 3, 3x də mən. İndi bu eləyir mənim 4x. Mən bu 4x. Mən də burada da 4x 56 tamında 4 bölünsün 4, 4x bərabər. Səhv yaz. Mən 4. Kim tap bacım bölürsən 4-də? Mənim x-i. Anda x. X bərabərdir. Aha, x bərabərdir 50. Mən bərabərdir 56 tamında 4 bölünsün 4. Mən bir dəfə 4 bir yazırıq 16 4 dəfə mən sonra 16 çıxdıq. Mən indi burada 4 yazırıq olmur deyil. Hə, 4 də bir dəfə elə. Burada da mən indi 14 tamında 1. Mən x oldu 14 tavada 1. Mən sonra bu oldu. Yəni 14 tamında 1. Mən indi burada bizdə soruşur ki, böyük ədəd tapar. Yəni 14 tamında 1 vur 3 bərabərdir. 3 dəfə 1-im 3, 3 dəfə 4-üm 12, 2 yazırıq bir yadda. 3 dəfə də 1-im 3, 4. Burada da 1 var, 2 var. 42 tamında 3. Bəli. Doğru yazdım. Bəli, bu sual da həqiqətən məharətlə ötəsindən gələ bildi. Verilənə yazdı və tənlik quraraq tənliyi həll elədi. Və bununla da 4-cü suala doğru cavab verərək 4 halını almış oldu. Yəni hələ ki 4 alır. Alqışlar. Qafar, bu sonuncu 5-ci suala doğru cavab verə bilsəm, 5-ci sinifdən bilik səviyyən 5 qiyməti ilə yekunlaşacaq. Hazırsan? Bəli. Bəli. Başlayaq. 5-ci, yəni sonuncu sualımız lövhədə əks olundu. Düzbucaqlı paralelepipedin bütün tillərin uzunluqları cəmi 48 cm, iki tilinin uzunluqları 4 cm və 5 cm-dir. Paralelepipedin səthinin sahəsini tapın. Mən indi birinci burada paralelepiped çəkək. Burada çəkim ki, yer olsun. Şəkil çəkdin, əla. Eyni deyir ki, müəllim, A bərabərdir, yəni. Eyni deyir ki, müəllim, 48 cm,
Uzunlukları, uzunluğu burada B bərabərdir 4. A bərabərdir mən. Uzunluqları isə 4. E uzun verir. Sadəcə görə 2 tirin uzunluğu 4 və 5-dir. Bəli. Bu B-dir bu. Mən bəli. Bu da B-dir. B. Hə. Mən də deyir ki, bunların cəmi 48-dir. Mənim birinci 48 Sən mənim sualıma cavab verirəm. Düz cavab paralelində neçə tiri var? Mənim 2. Həni yaz. 1 3 4 5 6 7 8 Qafar bu suala doğru cavab verə bilmir. Kim gəl yaza bilər? Gəl Damla. Özünüzü təqdim edin. Mən Şəfzadə Damla. Damla, burada Qafar nəyə səhv yazır? Mən burada bütün tillərin uzunluqları deyirəm. Mən ancaq o təkcə 3 tillərin uzunluğunu cəmi toplayır. Bütün tillərin uzunluqları nə qədərdir? Mən hər rəsi 4 bölük bərabər deyə düstur da belədir. 4 vurulsun, mötərcədə A plus, B plus, C. Aysa, biz demişdik ki, düz bıçaqlı paralel edin. 4 bərabər eni, 4 bərabər uzunluğu, 4 bərabər hündürlüyü var. Ona görə tillərin cəmi 4 vurulsun, mötərcədə sərəsində A plus, B plus, C'dir. İndi. Mən 4 vurulsun, mötərcədə A plus, B plus, C. Mən cavab da 48-dir. İndi 4 vurulsun, mən bizə A'nın qiymətini verifdir. Verif deyəm, biz özümüz yazdıq. İxtiyar 2 tilini götürürük. Birini 4 götürür, birini 5. Birini 4 götürdü. C'nin qiymətini bilmirik, olduğu kimi yazırıq. 48, 4 vurulsun. İndi bunlar 9 plus C olur. Bərabər 48. Mötərcənin içində məhsul vuruq kimi baxırıq. Məhsul vuruq tapmaq üçün hasıl məhsulu bölmək lazımdır. 48-i bölük 4-ə 9 plus C-də bərabərdir. Böləndə içində bir dəfə, iki dəfə 12. Biraz yanlış deyən, görünüz. C-də bərabərdir. Məhsul toplanıq tapmaq üçün cəmdən mənim toplanıq çıxmaq lazımdır. 12 çıxsın 9. C-nin də qiymət bərabərdir 3-ə. C-nin tapdıq 3. Deməli, C burada nədir? Nə sayılır? 3. Hündürlük, bəli. Hündürlük burada 3. Mən indi bizə deyir ki, mən səhsin sahəsini tapın. Səhsin sahəsi deyişdə biz tam səhsin sahəsini götürürük. S tam. Bərabərdir. Mən düstur da belədir. 2 vurulsun C, vurulsun mötərcədə A. Tam səhsin sahəsi düstur elə deyir. O yazdı nəyin düsturu idi? Mən yan səhsin. Yan səhsin sahə düsturu. Təkrar eləmirsən ha səndə. Tam səhsin sahə düsturu A vurulsun B. Xeyr, xeyr, səhv yazsın. Qafar özün yaz. Çox təəssüf. Çox. Mərtəzə içində mən A üstə gəlir. Sənə səhv yazsın. Mən olaraq yadına düşdüm. Yaz görə yadına düşdüm deyil. Mən 2 vurulsun. 2 vurulsun mötərzədə A vurulsun B. Bəli, elədir. Yanlış deyirəm. B vurulsun C. Keçə biləsəm tərəfə. Keç, çəkin səcə. Plus, mən A vurulsun C. Bərabərdir. Bu da bərabərdir. 2 vurulsun, mən yerlərinə qiymətlərini yazırıq. A-nın qiyməti 5 vurulsun. Plus, B-nin qiyməti 4, C-nin qiyməti 3. Plus, 5 vurulsun 3. Bərabərdir. Bərabərdir. Mən indi 2 vurulsun. Bunlar mən 5-i 4-ə vururuq 20. Sonra 4-ü 3-ə vururuq 12. Mən 5-i 3-ə vuranda da 15. Bunları toplayırıq. 2 vurulsun 20 üstünə 12 gələndə 32. 15 də gələndə 47. Və bərabər 2 vuruq 7-yə 14 4 yazırıq. Bir yadda 2 dəfə 4 8, bir də yadda 9. 94. Bəli, doğru. Sən eləş. Çox sağ ol. Qafar yaxın gəl. Deməli, Qafar sonuncu 5-ci suala doğru cavab verə bilmədiyi üçün 4 xalla bu oyuna yekun verir. Qafar, razısan mı suallardan? Bəli. Bildiyində zəif yerlər nədir? Bəli. Əgər bu 4 qiymətini 5 eləmək istəyirsənsə, bir də yarışda iştirak edə bilərsən. Yəni bu oyunda iştirak edə bilərsən. İştirak eləmək istəyirəm. İstəyirsəm, indi hal-hazırda bildiyində zəif yerin sənin fəza fiqurlardır. Yəni düz bucaqlı paralel olacaq, kub olacaq,
Deməli, perimetr mövzuları olacaq, saha mövzuları olacaq. Deməli, o mövzuları təkrar edib yenidən iştirak edə bilərsən bu oyunda. Hansı oyunda? Bilini kamera qarşısında sübut et oyununda. Və salam, bununla oyunumuz yekunlaşır. Sağ olun, inşallah gələn oyunlarda görüşənə dək.